Fizik tərbiyyələrdə orqanizmin daxili mühitinin sabitliyi nədir? Gemostazdır, bəli. Gemostaz idi. Yaxşı. Dəstə verilən oyların təşkilinin müxtəlifliyi nə adlanırdı? Hipomotent. Xeyr, variasiya. Müəllimin ehtiyatda olan vasitələr toplusu nə idi? Resurslar. Resurslar idi. Resurs neçə yerə bölünürdü? 2 yerə, xüsusi bir də ümumi. Frontal forma dərsinin hansı hissələrində istifadə olunurdu? giriş tamamlayıcı. Girişdən tamamlayıcı. Qrup forması hansı hissələrdə istifadə olunur? Əsasla hazırlayıcı. Hazırlayıcı hissədə. Xüsusi hərəkətlər fiziki tərbiyə dərsinin hansı hissəsində istifadə olunurdu? Hazırlayıcı hissəsində. Hazırlayıcı hissədə. Fiziki tərbiyə dərsində istifadə olunan hərəkətləri ardıcıl saya bilərsiniz? Sıra, inkişaf, əsas, tamamlayıcı. Sıra, inkişaf, hazırlayıcı, əsas, tamamlayıcı. Sıra, inkişaf, hazırlayıcı, əsas, tamamlayıcı. Əsasdır, tamamlayıcıdır. Aha. Diqqətin son nəticəyə yönləndirilməsi nə adlanırdı? Son nəticə. Diqqətin. Son nəticəyə yönləndirilməsi. Diqqət idi, yoxsa? Yox, diqqətin son nəticəyə yönləndirilməsi nə adlanır? Hərəki vərdiş. Hərəki vərdiş. Aha. Diqqətin hər bir elementə cəlb olunması nədir? O da bacarıq. Bacarıq idi, müəllim. Ayaqların maksimal dərəcədə aralanması nə adlanırdı, Mahir müəllim? Şiqabət adlanırdı. Hədbol idman oyunda 3 saniyə qaydası hansı hallarda tətbiq olunurdu? Olunurdu. 3 hal idi. 3 hal idi. Yan xətt idi, müəllim. Olar səbəb müəllim, buyurun. Yox. Bir mərkəz, 2-7 metrlik, üçüncü nə deyilən? Üçüncü özdə şeylə eyni oxşar xüsusiyyətidir. Nədir onun adı? Basketbolla. Topu çiləmək. Tutmaq. Tutmaq. Aha, 3 saniyədən artıq saxlayarsansa nə olur? Top keçirdi rəqibədə. Bəli, sərbəst zərbə ilə bərpa olunurdu. Oyunda mübahisəli top neçə metrdir? Daha doğrusu, üzr istəyirəm. Hədə handbolda mübahisəli top neçə metrdir? Olmurdu. Handbolda pasiv ötürmə neçə? 4 dənə. Aha. Pasiv 4 dənə olacaqdı. 4 ötürmə rəqib komandanın qapısına vurulmasa oyun necə davam edir? Sərbəst zərbə ilə davam edirdi. Sərbəst zərbə ilə davam edəcəkdi, bəli. Sərbəst zərbə ilə. Sərbəst zərbədən neçə metr məsafə aldırırdılar? 2 metr. Xeyr, hər şey demirdik, neçə metrdir müəllim? 3 metr. Aha. 3 metr ara aldırırdılar, bəli. Ondan sonra qoy görüm ayrı sizə nə qaldı? Bu qızın adı neydi? Hə.